xahiş edirəm ölkə başçısından araşdırma göndərsin. Bu məsələni bu rayonu xüsusi diqqətə alsın. Xüsusi komissiya göndərsin. Bu rayon icra başçısı haqqında bir tədbir görsünlər. Kanalımıza müraciət edən vətəndaş bildirir ki, Göygöl rayon icra başçısı vəzifəyə gəldiyi gündən bələdiyyə torpaqlarını satmaqla məşğuldur və bunu rayon bələdiyyə sədrinin vasitəsilə edir. Əlavə edir ki, torpağın çox az hissəsi sakinlərə paylanır. Yerdə qalan yol kənarı torpaqlarsa ya imkanlı şəxslərə satılır, ya da öz qohumlarına verilir. Göygöl rayon icra başçısı Arif Seyidovun icra başçısı rayona təyin edilən bir gündən ancaq şəxsi maraqları üçün çalışır. Bu təyin edilən bir gündən ancaq ətrafına yaxın qohumlarını vəzifələrə təyin etdirib və rayonun torpaqlarını rayon bələdiyyəsi Mikayil Hacıyevin vasitəsilə və Zurnabad bələdiyyəsinin sədri var idi, Daşqın Vəliyev, onun vasitəsilə, əsas da Göygöl rayon bələdiyyəsinin sədri Mikayil Hacıyevin vasitəsilə və bu torpaqları rayon bələdiyyə torpaqlarını satdırmaqla məşğul olan özünə dəbdəbəli həyat tərzi quran birisidir icra başçısı Arif Seyidov. Baxın, indi də bu ərazini hazırlaşırlar ki, bunu reyistirdən keçsinlər, bu ərazini paylasınlar. İnsanlara bir az qismi insanlara versinlər, vətəndaşlara, rayon sakinlərinə digər əsas, yəni yaxşı yerləri seçib özləri yaxınların adına rəsmiləşdirsinlər və yaxud da ki, kimlər istəyirsə ona əl altından satsınlar. Demək, satıb başçının icazəsi olmadan buradan təbii ki, bir torpaq satıla bilməz. Bu ancaq, bunlar hər paylanışda özlərinə seçirlər. 20 torpaq, 30 torpaq, yəni hər torpaq 6 sotdan ibarət olmaqla bölüb satırlar da. Bu özləri üçün ayrılıb satdırırlar bu torpağı. Başçı icra başçısı satdırır. Hər torpağında 8-10 min qiyməti var. Təsəvvür edin, 30 dənə torpaq satılanda 300 min pul edir. 2007-ci ilin 23 fevralına bu rayona icra başçısı təyin edilib. Həmən təyin edilən bir gündən bu yaratmaz fəaliyyət göstərir. Nədir bunun yaratmaz fəaliyyəti? Bu icra başçısı təyin edilən bir gündən rayonun məhkəməsinin sədri Elmira Həsənova ciddi nöqsanlarda, işindəki ciddi nöqsanlarına görə vəzifədən azad edilmişdir. Nə idi bunun ciddi nöqsanları? Bu adam bu məhkəmə sədri rüşvət almaqla məşğul idi. Bunu da Məhkəmə Hüquq Şurası araşdırma apardı və bunu işinə azad etdirdi. Polis şöbəsinin rəisi var idi, Bahadur Şükürov, yenə də o da işindəki ciddi nöqsanlara görə vəzifəsindən azad edildi, daxili işlər orqanlarına silindi. Bu, polis rəisi idi. Bu da təbii ki, qanunsuz əməllərlə məşğul idi ki, bunu yuxarı rəhbər ilə bunun əməllərini ifşa etdi və bunu işindən azad etdirdi. Mən danışıram bunları sosial şəbəkələrdə, təbii ki, mənim qapıma polis göndərir, nə bilim, məni həbs elətdirməklə bu hədələyir, amma bunlara baxmayaraq, yenə də mən ölkə prezidentinə arxalanaraq, çünki mən bu ölkənin vətəndaşıyam, o özü bildirmişdi ki, ölkə başçısı, ölkə prezidenti özü bildirmişdi ki, məmur özbaşınalıqlarını görən hər bir kəs aidiyyəti qurumlara məlumat çatdırsınlar, mənə məlumat çatdırsınlar. Təbii ki, sosial şəbəkələrlə, sosial şəbəkə vasitəsilə ölkə rəhbərliyinə biz bunu çatdıra bilərik. Vətəndaş bildirir ki, rayonda sakinlərə içməli suyu təmizlənmiş şəkildə deyil, birbaşa, palçıqlı şəkildə verirlər. Rayonda palçıqlı suyun gəlməsi ilə bağlı mən sosial şəbəkələrdə video paylaşmışdım. Bundan sonra bu icra başçısı əl-ayağa düşdü, nə bilim, rayona su çəkdirməklə rayonda tapşırıq verdi, su anbarına ki, oradan su təmizlənsin, sakinlərə təmiz verilsin. Bu istiqamətdə başladı əl-ayağa düşməyə. İndi mən danışıram, rayonda indi bu torpaqlar paylanılacaq, hansı ki, göstərirəm. Bu torpaqlara icra başçısı indi hal-hazırda özünü hazırlayır ki, buradan qəşək gəlir əldə edəcək. Çünki indi bunun paylanışı gözlənilir. Bura həm də taxıl sahəsidir. İnsanlara paylayacaqlar ki, insanlar həyat yanı torpaq sahəsi kimi istifadə eləsinlər. Həm də özləri buradan özlərinə torpaq yerləri ayıracaqlar və həmin o ayıracaq yerləri də satdıracaqlar. Bələdiyyə vasitəsindən satılacaq bu torpaqlar. Baxarsınız, siz gələcəkdə burada yol qırağında qəşəng obyektlər tikilib.
Çünki başçı bunları satdıracaq imkanlar onlara. Yol qırağı, ən qəşək yerlər yol qırağıdır da. Baxırsınız, ən yaxşı yerlər burada satılacaq. İmkanlı şəxslər də buradan tikəcəkdilər. Hansı ki birini tikiblər oraya, orada tikilib. Başçının icazəsini alandan sonra, onun hesabını verəndən sonra tikinti edirlər. Vətəndaş prezidentdən bu rayona xüsusi diqqət yetirməsini komissiya göndərərək rayonda baş verən yeyintilərin və digər halların qarşısının alınmasını xahiş edir. Həmkarlara hər ay 10.000 manat pul ayrılır. Bunlar hara sərf olunur, hara xərclənir? Bunun bir yoxlamasını aparan varmı? Təbii ki, yoxdur. Rayonun maliyyəsi müdürü var, Oqtay müəllim. Oqtay müəllim 15 ildən çoxdur, 15 ildir bu rayonda maliyyədə işləyir. Maliyyənin müdürüdür. İcra başçısı gələn bir vaxtdan maliyyə müdürü işləyir. İcra başçısı onun vasitəsi ilə yeyintilər edir. Təbii ki, maliyyə hər bir rayonun maliyyəsi onun döyünən ürəyidir. Bu maliyyə vasitəsindən icra başçısı yeyintilər edir. Niyə bunu işindən azad eləmir? İndiyə qədər nə qədər kadr dəyişiklikləri olub da. Onu çıxardırlar, bunu qoyurlar, bunu çıxardırlar, obisini təyin edirlər vəzifələrə. Niyə eləmir? Bunu niyə işindən azad eləmir? Çünki orada bağlı işlər var. O maliyyə müdür vasitəsindən Göygöl rayon icra başçısı yeyintilər etmişdi indiyə qədər. Ona görə onu vəzifəsini azad etmir ki, o yeyintilərin üstü açılar. Xahiş edirəm ölkə başçısından araşdırma göndərsin. Bu məsələni, bu rayonu xüsusi diqqətə alsın. Xüsusi komissiya göndərsin. Bu rayon icra başçısı haqqında bir tədbir görsünlər.